Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Saray qəsəbəsindən salamlayırıq. Saray qəsəbəsində sizlərə 1,8 sot torpaq sahəsində inşa edilmiş 3 otaqlı tam təmirli həyət evi təklifimiz var. İlk öncə qeyd edim ki, sənəd paket kupçadır. Torpağın da evin də kupçası var. Dövlət ipotekasına yararlıdır. Geniş həyəti var. 2 avtomobil rahatlıqla yerləşər. Küçəsi enlidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Qazı, suyu, işığı daimidir. Tam yaşayışlı ərazidə yerləşir. Fundament beton karkas cütdaşla inşa edilib, kəmərlər atılıb, yerdən kürsülüdür, hündür zirzəmisi var. Zirzəmidən də istifadə etmək mümkündür. Evimiz 70 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Buyurub ətraflı tanış olaq. Evin dəhlizi ev ümumilikdə bir qonaq otağı, 2 yataq otağı, mətbəx və sanitar qovşağından ibarətdir. Burada yerləşir qonaq otağı. Pəncərəsi öz həyətinə baxır. Kombi xətləri çəkilib hazırdır. Evin mətbəxi, mətbəxin də pəncərəsi öz həyətinə baxır. Çox gözəl zövqlə təmir olunub. Təmirində keyfiyyətli materiallardan istifadə edilib. Yataq otaqları ilə tanış olaq. Pəncərələrin qarşısı tam açıqlıqdır. Satışda bu qiymətə, bundan ucuz, bundan baha, fərqli qiymətlərə evlərimiz çoxdur. İkinci yataq otağı. Və sonda sanitar qovşağı.